İran Rusiyaya dronlar verdiyini etiraf edib. Bunu İranın xarici işlər naziri Hüseyn Əmir Abdullah yan açıqlayıb. Stad: Ukraynadakı müharibədən aylar əvvəl Rusiya məhdud sayda pula verdi. Bundan başqa nazir bildirib ki, bəzi Qərb ölkələrinin İranın Ukrayna müharibəsində Rusiyaya raketlər verməsi ilə bağlı iddiası tamamilə yalandır. Stad: Pilotlu təyyarələrə gəlincə, biz onları Ukraynadakı müharibədən aylar əvvəl Rusiyaya vermişdik. Biz Ukraynanın xarici işlər naziri ilə razılaşdıq ki, Rusiyanın Ukraynaya qarşı bu pilot sütoByteArraylardan istifadə etdiyinə dair hər hansı sənəd varsa, onu bizə təqdim etsin. 2 həftə əvvəl bir Avropa ölkəsində belə bir görüşümüz oldu. Müdafiə və siyasi nümayəndəyyətimiz həmin Avropa ölkəsinə getdi. Təəssüf ki, son dəqiqə Ukrayna nümayəndəyyəti görüşdə iştirak etmədi.